Salam hörmətli abituriyentlər, 2-ci Göytürk dövləti haqqında danışırıq. Dövlətin paytaxtı Ötükən şəhər olmuşdu, eynən 1-ci Göytürkdə olduğu kimi. Qutluq xan 2-ci Göytürk dövlətinin əsasını qoyur. 7-ci əsrin 80-ci illərdə Çin əsarətinə qarşı üsyan qaldırır. Eynən Kürşad kimi, keçən dərsdə biz danışdıq Kürşad haqqında. Üsyan qaldırır. Kürşaddan fərqli olaraq bu üsyan uğurlu olur. Və 682-ci ildə 2-ci Göytürk dövlətini yaradır Qutluq xan və yaxud digər adı ilə İltəris və yaxud Eltəriş. Baxın, bu formada da düşə bilər testdə. Qutluq, İltəris və ya Eltəriş. O özündən əvvəlki xaqanların səhvini təkrarlayıb, Çinli qızla deyil, təkrarlamayıb bu səhvi. Türk qızla evləndi. Bununla da Çinlilərin Türk dövlət idarəçiliyinə müdaxiləsinin qarşısı alınır. Tonyukuk adlı şəxs var. Yəni bu adam kəllə olub da, yəni bildiyin. Dövlət işlərini bu adama həvalə eləyir. Qapağan xaqan keçir hakimiyyətə 692-ci ildən. İltərisin oğlanları Bilgə ilə Kültecin hələ az yaşlı olduğu üçün qardaşı Qapağan keçir hakimiyyətə və o 2-ci Göytürk dövlətini daha da gücləndirir. 716-cı ildən isə Bilgə də hakimiyyətdə. 2-ci Göytürk dövlətinin ən yüksək inkişaf dövrü Bilgənin dövrüdür. Tonyukuk hələ də vəzifədədir. Təsəvvür edin, Tonyukuk Qutluq Bilgənin dövründə, Qutluq xanın dövründə daha doğrusu olur, İltərisin dövründə. Qapağanın dövründə olur, gör nə qədər təcrübə yığıb. İndi də Bilgənin dövründədir. Onsuz da təcrübəli şəxs təcrübəsinə təcrübə qatır. Üçü ilə də işləyib. Baş məsləhətçi olur. Yəni, hökmdar olur Bilgə xaqan, baş məsləhətçi olur Tonyukuk, qardaşı Kültigin də ordunun başçısı olur. Yəni, möhtəşəm üçlü, üç başlı əjdaha kimi təsəvvür eləyə bilərik. 2-ci Göytürk dövlətinin super vaxtıdır da, yəni. Mərkəzi Asiyada türk tayfaları Göytürklərə tabe edilir. Çinə uğurlu yürüşlər edilir və Çin asılı hala salınır. Amma nə olur? Tonyukuk artıq yaşlı idi. Tonyukukun ölümündən sonra Kültiginin ölümündən sonra Bilgə tək qalır, sonra Bilgənin də ölümündən sonra 8-ci əsrin 30-cu illərində Göytürklər zəifləyir. Şəhzadələr arasında hakimiyyət uğrunda mübarizələr gedir, vəziyyət daha da ağırlaşır. Bundan istifadə edən Uyğurlar 744-cü ildə hücum edib 2-ci Göytürk dövlətini süquta uğradır. Belə, hörmətli abituriyentlər, ümid edirik ki, videomuz sizin üçün faydalı oldu. İndi isə vəsaitimizdən dərslərimizi oxuyaq. Hər birinizə uğurlar arzulayıram.